İsrailin Həmas siyasi bürosunun keçmiş rəhbəri İsmail Haniyəni öldürməsinə Tehranın reaksiyası fərqli və gözlənilməz olacaq. RTV Xəraz istinadən xəbər verir ki, bunu Sepahın Qüds qanadının əməliyyat işləri üzrə müavini Briqada generalı Möhsün Çizari bildirib. Çizari qeyd edib ki, İran Haniyənin qətlinə vaxtında cavab verəcək. O həmçinin qeyd edib ki, İran Yardan çayının qərb sahilinin müxtəlif ərazilərində geniş miqyaslı hücumda nə qədər israrlı olsa, vəziyyət onun üçün bir o qədər də çətinləşəcək. Müqavimət strukturu Qəzada güclü olaraq qalır. Bugün İsrail rejimi Yardan çayının qərb sahilində müqavimətin formalaşması və güclənməsinin qarşısını almaq üçün tədbirlər görür. Lakin heç vaxt uğur qazana bilməyəcək deyə o qeyd edib.